səhv etməyə futbolçularımız məcbur eləməlidir. Bax, önəmli olan budur. Bu isə meydanın hətta onların cərmə meydançasında belə futbolçularımızın görürsünüz pressing tətbiq eləməsi nəticəsini verdi və az qala hesabı açacaqdıq. Birinci və Qarabağ indi 2 zərbəsini yerinə yetirdiyi görək. Sonluq nəcir olacaq. Qaraqarayev topladı, bir qədər geriyə Maksim Medvedev ötürür. Maksimdən ötürmə oyundan kənar vəziyyət yoxdur. Qapçının top düz qucağına getdi. Çox gəldi mərkəzə. Qaraqarayev, Mikel, Dani Quintana topladı. Dani, qarşındakı rəqibi var. Dani, ötürmə gəlir, yerlə cərmə meydançasını Emi Qara istiqamətində maçada bilmədi Emi Qara topa. Yox, qapı qarşısına gəlir Mikel. Top direktdən döndü. Oy, oy, oy. İlk real gol vəziyyəti və ta ikinci real gol vəziyyəti. Birində düzü çərçivə getməmişdi. Top burada isə Mikelin zərbəsindən sonra top qapı direyini dəyənə geri qayıtdı. İkinci dəfədir ki, mən hesab edirəm ki, Quintana'ya edilən ötürmələr yanlış deyil. Sadəcə Quintana sürət götürməkdə ləngiyir, yaxud da ki, fikri deyəsən tamamilə başqa yerdədir. Çata biləcək Emi Qara və hakimin qərarı penalti! Penalti, penalti! Emi Qara penalti qazanır. Əvəzində baxırıq. Başqası var təbii ki. Topa müdaxiləsi yoxdur qapçının. Topla oynayan Emi Qaradır, hakimin qərarı tamamilə. Bəli, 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 ayağa. Emi Qara ayağa. %100 işarə gəldi. Zərbəni vurmaq olar. Quintana və gol! Komandamız qətiyyən arxayınçılığa getməməlidir və həmən məsuliyyətlə, həmən ciddiliklə mübarizəni davam etdirib ikinci topu da vurmalıdır. İndi istər-istəməz arxa zonada müəyyən boşluqlar yaranacaq ki, ondan mütləq istifadə etmək lazımdır. Emi Qara 0 səfərdə 1-1 hesablı, yəni rəqib meydanda vurulan qol sayəsində ikinci mərhələyə vəsiqə əldə edib. Qarabağın Olimpiya və növbəti hücum Qarabağdan, amma son anda müdaxilə gəldi. Gedir burada, baxırıq. Belə epizodun təkrarından başa düşdü ki, Emi Qara, zərbə vurmaq olar Emi Qara. Nəhayət ki, zərbəni vurmaq lazımdır Emi Qara, çox ləngitdi, 2 dəfə imkanı vardı. Daha əlverişli mövqə axtarışındaydı görünən qədəri ilə, amma Qarayev yenidən cinaha göndərdi topu. Quintana əla ötürdülər topu burada, amma əfsuslar olsun ki geriyə idi burada, topa çatmadı zərbəni. Futbolçularımızın sayı artdı. 6 futbolçu mövqə seçir, zərbə vurmaq olar. Endirilir zərbə, dəqiq olmadı. Qapının üstündən aşırır burada topu geriyə. Qapıdan zərbələ topu yəni bura. Unutdurmuşdu özünü geriyə. Burada da hava mübarizəsində əla oynadı. Komandamız hücumdadır. Zubir topu qəbul eləyir. Artıq cərmə meydançasında. Düşüncəsi yaxşı idi bəs. Əla ötürmə. Emi Qara yaxşı qəbul elədi. Tabanı ilə ötürmə zərbə indirilən Mikel. Bu dəfə də dəqiq olmadı. Autu qonaqlar atacaq hakimin köməkçisi. Əsas hakimə baxdı. Devam edəcək, təhlükə sovuşmuyub ələ. Maksim Medvedev, Reginaldo, qonaqların hücum hərəkəti davam edir. Ötürmə, növbət ötürmə gəlir. Bu dəfə top kimsəyə toxunmadan meydanı tərk etdi və hər şey bizim üçün yaxşı qurtardı. Özü vuracaq penaltini, topun arxasında özüdür. Emi Qara Qarabağ qayıdışından sonra ilk qolunu vurmağa yaxındır. Çox vacibdir zərbənin dəqiq olması. Emi Qara, amma qapıcı topu çıxarır. Qorxduğumuz başımıza gəldi. Qarabağın xeyrinə olan durumdur. Emi Qara topladı. Emi zərbə olacaqmı? Və oldu, amma yayay! Zərbə dəqiq alınmadı. Amma penaltini qola çevirməməyimiz bu psixoloji aspektdə. Sürətlə mərkəz xətti keçir. Əla ötürmə hücumun mərkəzinə. Yenidən Emi Qara və yenidən penalti. Penalti! 3 penalti! 3-cü penalti! Üçüncü penalti, yenə Emi Qara. Yoxsa yox. Yox, Quintana Emi Qaranı daşındırdı fikrindən. Çünki əgər bu dəfə də penalti birdən qola çevirə bilməsəydi, artıq bundan sonra Emi Qara yəqin ki Quintana, Quintana və gol! Gol, gol, gol!
2-0. Hər ikisi də penaltidən və fikir veririk. Burada görüntüdən kənarda qaldı, amma... Yox, təqdim olunacaq. Və qaçırılan penaltinin şokundan çox tez ayıldı Qarabağ. Təzyiqiyyən agresiyasını davam etdirdi və nəticədə də daha bir penalti qazandı. Heç deyərdim. Hücumun cinahını dəyişir Qarabağ. Geriyə. Geriyə topladı. Topu özündən bir qədər bulaqlama özündə saxlayır. Geriyə nə edəcək, ötürmə edəcəkmi? Geriyə hələ ki topladı. Cəlmençi daxil olub. Geriyədən ötürmə gəlir və alınmadı. Azacıq açıq futbol. Və bu özdə, Pərviz, deyim ki, rəqibin azlıqda qalması ilə bağlı deyil. Michel əla ötürür topu. Delarş qapçı topu götürdü. Nəticədə təbii ki, çox önəmlidir. Daha bir hücum Qarabağdan. Əyək yüzündə yaxalaya bilərik. Təhlükəli ola bilər. Emi Qara topladı. Zubir özünü çatdırdı. Zubir. Zubirdən zərbə qapçı. Yaxın. Qalındı və Qarabağ yan xəttdən topu ona daxil edəcək. Bax, bir qədər öncə dediyimiz o epizod qapçı bu zərbə zamanı etibarlı oynadı. Məsələlərin hamısını nəzərə aldı. Amma Qarabağ sübut elədi ki, bugünkü gün onlardan güclüdür. Mahir Mədətov qapçı ilə təkbətə çıxır. Mahirin zərbəsi istənilən kimi alınmadı. Topu sol ayağına keçirdi və... Slavçev yaxşı keçdi. Rəqibin bir oyuncusunu, ikincisini də aldatdı. Bir qədər dirəli gedir, onu da geridə qoydu. Zərbə indirmək olar, amma zərbə dəqiq alınmadı. Artıq hücum da bir qədər çoxalmışdı. Cinah müdafiəçisi funksiyasını da çox yaxşı yerinə yetirir. Mahir Mədətov rəqib oyuncularının əhatəsində də amma çox yaxşı keçdi. Qapçı ilə üzbəyüz qaldı. Və son anda ikinci cəhddə topu ələ keçirdi. Açıq futbol göstərməsi məcburən təbii ki artıq daha hücuma meyilli nisbətən müdafiənin artıq... Əlavə enerji sərf eləmək də əslində düz deyil. Mahir Mədətov, Slav Çevionu topu ona yaxşı ötürdü Mahir Mədətov. Qapçı ilə üzbəyüz qalır amma topu yenə də. Bu belə sürət, belə təkbətə epizod və qeyri dəyək zərbə. Epizodu bir daha izləyirik. Doğrudan da gözəl sürət. Rəqibi geridə qoyur. Qapçı ilə üzbəyüz qalır amma zərbəni, son həll edici zərbəni dəqiq vura bilmədi. Yenə sol ayağına... Günahsız. Günahı olmayanda bu hücumu izləyək. Hələ ki, Delarş topladı. Ötürməsi gəlir qapçı. Yaxşı oynayır bu episodda. Mahirə zərbə indirmə imkan vermədi. Mahir Mədətov isə topu ona qaytarmadı. Amma top futbolçularımızda qalır. Delarş cinahda boş idi. Top Delarşa gəlir. Önündə rəqibin bir futbolçusu var. Delarş cərbə meydançasına daxil olur. Qapı qarşısına göndərir topu müdafiəçilər. Topu oradan uzaqlaşdırırlar. Amma Çempionlar Ligasında göstərici Qarabağda müsbət saldodur. Zubir indi yenidən cərmə meydançasına özünə məxsus tərzdə daxil oldu. Yerlə ötürür. Zərbə vurmaq üçün nə çatmır? Və gol! Delarş! Delarşın qolu 89-cu dəqiqə və Wagner qapı arxasındakı azarkeşlərlə bu dəfə. Bəli, bu Wagnerin bu cür komandaya bağlılığı doğrudan çox xoş bir amildir. Sarı Qarabağ Çempionlar Ligasının 3-cü təsnifat mərhələsində. Delarşın qolu, yeni transfer Delarşın qolu hesabı 3-0 edir. Hər şey məlumdan. Mən təkrarında da görəcəyik burada. Michel idi. Zubir əvvəlcə özünə xas tərzdə cərmə meydançasına daxil oldu və yerlə ötürəndən sonra Michel vəziyyəti düzgün qiymətləndirdi və Delarş da borçlu qalmayaraq hədəfi dəqiq nişan aldı. Yaxın küncdən burada vurdu qolu və qapçı ayağı ilə topu çıxartmağa çalışırdı. Bir daha baxırıq. Yaxın küncə dəqiq zərbə və bu da üçüncü qol. Zərərə futbolçu var. Bu Şkodradı. Neydana sonra daxil olan futbolçu. Daxil edildi. Zubir. Zubir allacı hərəkətlər zərbə indirəcəkmi? Qarşıdı bağlıdır. Ötürməni kim edəcək? Hələ ki topu özündə saxlayır. Rəqibin 3 oyuncusunun əhatəsində amma sonda... Autu qazandı. Önəmli olan autu ilə bunu qazandı Zubir. Geri yerdə qalmışdı. Ona görə tam olaraq köməyə gedə bilmədi komanda yoldaşına. Slavçev. Mahir zərbə vura biləcəkmi? Vurur geri qaydır. Hücum davam edəcək. Yox, itirdik topa.
Yine de Delarj boş dayanmıştı. Oxşar epizod idi. Michel ötürmə etmişdi. Mahir ötürməni edə bilmədi. Zərbəsinin qarşısını isə müdafiəçilər kəsdi artıq. 2 dəqiqə əlavə olunub və bu da son saniyələr hakimin final seçəsində əziz tamaşaçılar. Qarabağ Çempionlar Liqasının ikinci təsnifat mərhələsinin cavab qarşılaşmasında Albaniyanın Kesi futbolçularını 3 cavabsız qolla məğlub edərək klub turnirlərinin tacı sayılan bu yarışda 3-cü təsnifat mərhələsində çıxış eləmək hüququnu təmin edir.